Tənəffüs yollarının xəstəlikləri, allergik xəstəliklər və onların səbəbləri, diaqnostikası, müalicəsi və profilaktikası ilə bağlı mövzularla həftə içi hər gün saat 17:00-da Medical Medianın yayımında Rəvan saat verilişində görüşünüzdəyik. Bizi izləyin, rahat nəfəs alın. Elə bil bu gün mənası olub. Bədənimdə ağrılar da var. Amma mütləq məşq etməliyəm. Sizi narahat edən oynaq, baş, sinir, əzələ, diş və bütün ağrılarınıza Efridolla son qoya bilərsiniz. Efridol tez bir zamanda təsir göstərir və effektini uzun müddət saxlayır. Efridol, ağrılardan xilas ol. Salam, dəyərli izləyicilər. Medical Medianın yayımında Rəvan Saat proqramında xoş gördük sizləri. Bugün çox aktual bir mövzu olan qıda allergiyası haqqında danışacağıq, müzakirə edəcəyik. Qıda allergiyası nədir? İmmun sistemimizin hər hansı bir qıdaya qarşı bir savaş açması, yəni hər hansı bir qıdanı zərərli, ziyanlı mövqeydə görüb ona qarşı bir savaş açması və nəticədə bir sıra orqan və toxumaların zədələnməsi ilə gedən bir xəstəlikdir. Həm uşaqlarda, həm böyüklər arasında rast gəlinsə də əsasən xəstələrimizin böyük əksəriyyətini uşaqlar təşkil edir. Ona görə də bu gün studiyada qonağımız pediatr Günay xanım Rəsulovadır. Günay xanım, xoş gəlmisiniz. Təşəkkür edirəm, xoş gördük sizi. Bildirmək istəyirəm ki, bugün Günay xanımın doğum günüdür. Bu özəl gününü bizə ayırıb gəldiyinizə görə də, xüsusən həm Medical Medianın ailəsi adından, həm də öz adımdan doktor sizi təbrik edirik. Təşəkkür edirik bu gözəl vaxtınızı bizə ayırdığınıza görə. Çox sağ olun. İşinizdə və həyatınızda uğurlar arzulayıram. Amin, təşəkkür edirəm sizə. Doktor, uşaqlarda qida allergiyasından danışırıq. Qida allergiyası bütün yaş qrupunda rast gəlinən bir xəstəlikdir. Uşaqlarda da xüsusən həyatın ilk aylarından görünən bir xəstəlikdir. Nədir qida allergiyası? Siz efirin başlanğıcında çox gözəl tərifini verdiniz. Həqiqətən qidanın, ümumiyyətlə, bəzi qidalara qarşı orqanizm immunitetin anormal bir cavab verməsidir. Yəni, sadə dillə desək, hansı ki, normalda həmin qidanı qəbul elədikdə, normal orqanizmdə o qidaya qarşı reaksiya olmamalıdır. Amma qida allergiyası varsa, burada artıq həmin qidanın tərkibində olan komponentlərə orqanizm anormal reaksiya verir. Bir növ sizin sözünüzdə qüvvət savaş açır həmin faktora qarşı. Yəni, belə olduğu təqdirdə də əlbəttə klinik əlamətlərlə, artıq xəstəlik əlamətlərindən üzə çıxır. Çox aktual bir mövzudur. Həqiqətən, Gülnar xanım, bizim yəni praktikamızda, təcrübəmizdə gördüyümüz qədəriylə gündən günə bu allergiya problemi artmaqdadır. Bəli. Yəni, bunun əlbəttə bir sıra faktorları var, bir sıra səbəblər var buna yəni səbəb olan. Əlbəttə, bu faktorlar bir növ həyəcan verici bir şeylər olmalıdır ki, yəni get-gedə bu problemin artması yaxşı bir hal deyil. Deməli, burada bir həyəcan təbiri çalmaq və nə səbəbdirsə, bu səbəbə yönəlik mütləq tədbirlər görmək lazımdır ki, biz bugün buna çox geniş açıqlama gətirəcək. Və yaş faktoruna gəlincə, sizin dediyiniz kimi, bəzən bizə soruşurlar, misal üçün, allergiya hansı yaşdan olur? Yaşı yoxdur. Uşaq doğulduğu gündən, doğulduğu andan etibarən böyük qocalana qədər bu problemlə üzləşə bilər. Hətta, misal üçün, elə insan var, deyir ki, misal üçün, 30-35 yaşına gəlib çatıb, əvvəl heç allergiyası olmadığı bir qidaya, bir şeyə qarşı, bugün onda ciddi allergik reaksiya başlayır. Təəccüblənir, inkar eləyir, deyir, mən daxı olmayıb indiyə qədər, yəni həmişə istifadə eləmişəm. Amma
yenidən başlaya bilər, təzə başlaya bilər. Yəni, allergiyanın yaşı yoxdur. Hər yaşda bu problem başlaya bilər. Ona görə də buna diqqətlə yanaşmaq lazımdır. Uşaqlarda, doktor, ən çox gördüyümüz qida allergiyası həyatın ilk aylarından inək südü allergiyasıdır. Bəli. Bir qədər o haqda məlumat verir. İnək südü allergiyası, xüsusən də ilk aylarda süni qida ilə qidalanan uşaqlarda, hətta bəzən ana südü ilə qidalanan uşaqlarda belə görülə bilən problemdir. Bəzən biz valideyn, xüsusən də ana südü ilə körpəsini bəsləyən valideynlərə uşaqda inək südü allergiyası var deyəndə təəccüblənir. Deyir, mən ona inək südü vermirəm. Necə ola bilər onda inək südü allergiyası olsun? Əlbəttə, burada artıq ananın qida rasionunda olan inək südü məhsullarına qarşı yaranan reaksiyadır. Çünki ana nə yeyirsə, körpə də onu yeyir. Ona görə xüsusən də süd verən analar sağlam qidalanmalarına, balanslı qidalanmalarına və yedikləri qidanın keyfiyyətinə, xarakterinə mütləq fikir verməlidirlər. Bu analar tərəfindən, biz izləyən dəyərli analar tərəfindən yanlış anlaşılmasın. Bəzən hesab edirlər ki, süd verən ana çox yeməlidir, artıq yeməlidir, südü artsın deyə 2-3 nəfərin yerinə yeməlidir. Hətta belə bir deyim də var el arasında ki, 2 nəfərin yerinə yemək. Heç artıq yeməyə gərək yoxdur. Normal porsiyalarında, adi vaxtdakı kimi normal qidalanmalı, lakin balanslı və faydalı qidalanmalıdır. Çünki özlərinin yediyi hər bir qida süd vasitəsilə körpəyə ötürülür. Və inək südü allergiyası olan uşaqlarda da ananın rasionunda olan inək südü məhsulları südlə körpəyə keçdiyinə görə körpədə başlayır inək südü allergiyası əlamətləri. Xüsusən də yanlış olaraq bizdə belə deyək, doğru bilinən yanlışlardan biridir. Süd verən analara süd artsın deyənə qatlaşdırılmış südlərdən belə çaylara qatılır, suda həll edib süd artsın deyə bol-bol içirlər. Hansı ki, süd allergiyası olanlarda yəqin ki, bu şikayətlər kəskinləşməsinə səbəb olur. Bəli, bəli. Düşünürlər ki, süd versək süd artacaq. Bəli. Amma təbii ki, bu yanlışdır. Südü artıran faktorlar, yeri gəlmişkən bu məsələyə mən qısa da olsa toxunum. Buyurun. Çünki süd verən analar üçün bu çox önəmlidir. Bəzən deyirlər ki, müəyyən bir bəlli bir qidanı ye, südün artacaq. Yəni, əslində süd artıran qida anlayışı biraz nisbidir. Yanlışdır da deyə bilərəm. Əsas süd gətirən, süd artıran faktor ananın birinci növbədə süd verməyə psixoloji istəyi, süd verməyə qarşı onda olan israrlı, qərarlı olması, ondan sonra ananın normal yuxusu, çünki prolaktin süd gətirən hormon bir iki yuxuda sintez olunur daha çox, normal yuxusu və stresdən uzaq durması, stres, qorxu, gərəksiz narahatlıq keçirilməsi, yuxusuz qalan anaların əlbəttə ki, südü az gələcək və gəlməyəcək. Ona görə süd verana da buna fikir verməlidir. Doktor, bilindiyim kimi, insanlarımızın çoxu, xüsusən də analarımız elə bilirlər ki, ümumiyyətlə, qida allergiyasının tək əlaməti dəridə səpkidir. Bəli. Hansı simptomlarımız var, hansı əlamətlərimiz var? Çox rəngarəng simptomlardır burada. Bəli, ümumiyyətlə, bütün allergi xəstəliklərin, istər bronxial astma, istər atopik dermatit, istər eyni zamanda qida allergiyasının çox geniş klinik simptomları ilə bizə gəlir. Misal üçün, qida allergiyasına sadəcə qusma şikayəti ilə gələn uşaqlar olur. Valideyn düşünür ki, ya zəhərlənib, ya virus qapıb, ya mədəsi qastrit olub və s. Amma bu sadəcə qida allergiyasının əlaməti ola bilər. Və yaxud da qida allergiyasında qarnı getmə, hətta qanlı ishalla uşaq bizə gələ bilər ki, bu yəni bəzən valideyni səhv yola salır. Onlar infeksionistə müraciət edir. Bu uşaq yanlış olaraq bağırsaq infeksiyasına görə müalicə alır. Hətta mənim təcrübəmdə olmuşdu belə bir pasient ki, bir 10 gün xəstəxanada yatmışdı, stasionar müalicə almışdı. Sırf səbəb qanlı ishal. Onlar cürbəcür kombinə antibiotiklər yalnız bu uşağın nəcisindən qan çəkilmirdi. Bol leukosit, bol seli, bol qan uşaq müalicə olunmurdu belə deyə. Amma baxırsan ki, uşaqda nə temperatura yox, nə fiziki inkişafdan qalma yox, yalnız aşırı huzursuzluq, aşırı narahatlıq və qanlı ishal var idi. Əlbəttə, biz bu uşağı detallı, ətraflı müayinə etdikdən sonra diaqnoz qoyduq ki, burada inək südü allergiyasıdır. Uşağın qida rasionundan yeməyini süni qida ilə qidalanan uşaq olduğuna görə tam hidrolizə olunan yeməyə biz keçdikdən sonra bir həftəyə möcüzə baş verdi. Heç bir uşaq antibiotik qəbul etmədi, heç bir dərman preparatı qəbul etmədi. Sadəcə yeməyinə incə bir müdaxilə uşağın bu problemini tamamilə aradan qaldırdı. Ona görə burada diaqnoz çox önəmlidir. Və həmçinin qida allergiyasında da əsas əlamət sadəcə dəridə səpki deyil. Burada ümumiyyətlə allergi xəstəliklərdə simptomlar həm dəri tərəfindən ola bilər, həm tənəffüs sistemi tərəfindən ola bilər, həm həzm sistemi tərəfindən ola bilər. Ona görə də burada şikayətlər çox sayılıdır. Əsas həkim, burada ətraflı anamnez, dəqiq
obyektiv müayinə və bir sıra testlər vasitəsilə netləşdirir, dəqiqləşdirir ki, burada qida allergiyası ola bilər. Ona görə hər qida qəbulundan sonra sadəcə səpki olmursa, bu demək deyil, bu uşaqda o qidaya qarşı allergiya yoxdur. Bəli. Ona görə burada şikayətlər çox saylı ola bilər. Eyni zamanda tək qəbizliklə də özünü göstərə bilər. Bəli, bəli, ishaldan savayı sadəcə qəbizlik ola bilər ki, günümüzdə çox yayılıb bu problem. Nə qədər allergiya problemi çox yayılıbsa, qəbizlik də, funksional qəbizlik də uşaqlar arasında çox yayılıbdır. Və yeri gəlmişkən, inək südü allergiyası bəzən olur ki, uşaq 6 ayına gəlir çatır və uşaqda narahatlıq, keçmək bilməyən köp, yeri gəlmişkən 3 ayına qədər adətən uşaqlarda infantil kolik köp sancıları olur. Amma bəzən bu bəzi uşaqlarda 4 ay, 5 ay, 6 ayına qədər sürə bilir. Çox vaxt onun əsasında məhz inək südü allergiyası dayanır. Yalnız uşaq orqanizması bunu sadəcə huzursuzluq, narahatlıq və köp qaz sancıları ilə özünü göstərir. Bəzən elə uşaq da olur ki, 6 ayına çatır, indiyə qədər heç bir şikayəti olmayıb, amma 6 ayında nəcisində qan görülməyə başlayıb da. Valideynə biz deyəndə ki, burada inək südü allergiyası ola bilər. Valideyn çox təəccüblənir. Deyir, uşaq 6 ay daxı bu qidanı yeyir. Allergiya olsaydı, indiyə qədər olardı. Amma təbii ki, allergiyada bu faktor keçərli deyil. Çünki allergik reaksiyaların tipləri var. Var sürətli tipli reaksiyalar. Hansı ki, bu qidanı uşaq qəbul edir və bir neçə gün içində, hətta bir neçə dəqiqə, saat içində üzə çıxır. Var ləng tipli reaksiyalar. Ləng tipli reaksiyalarda orqanizm həmin allergeni, həmin antigeni orqanizmə aldıqdan tədricən ona qarşı həssaslıq formalaşır və reaksiyada geç üzə çıxa bilər. Ona görə, yəni başlanma vaxtı, başlanma yaşı burada nisbidir. Əsas odur, uşaqda klinik əlamətlər varsa, bu həkim tərəfindən ətraflı interpretasiya edilməli və diaqnoz düzgün qoyulmalıdır. Çünki dediyim ki, düzgün diaqnoz qoyduqdan sonra bəzən çox incə bir müdaxilələrlə bu problem tam aradan qalxa bilər. Doktor, inək südü allergiyası nə qədər davam edə bilər? Yəni nə qədər zaman lazımdır ki, immun sistem həmin o inək südünü belə deyək, yad bir maddə kimi, düşmən kimi görməsin, tolerans yaransın? Bəli, çox yaxşı sualdır. Çünki xəstələr bizə bu sualı çox tez-tez verirlər. Çünki bəzən biz inək südü allergiyası qoyub uşağa diaqnozu, ana südü yeyən uşaqsa tam ananın rasionundan inək südü məhsullarını çıxardırıq. Burada inək südü məhsulu dedikdə sadəcə süd deyil. Kəsmik, peyndir, süddən hazırlanan, hətta təkcə süd olan şokolad, kərə yağından bişən yeməklər, hər şey, yəni süd içərikli bütün qidalar ana rasionundan çıxarılır. Çox önəmlidir, çünki bəzən südü kəsirlər, amma tərkibində süd olan məhsullar yenə qidanın rasionunda olur. Sual verəndə ki, dietini gözləyirsəm, deyir gözləyirəm. İsrarla deyir gözləyirəm, amma belə olan halda əlbəttə biz biraz daha incəlikli valideyndən sorğu sual eləyəndə görür ki, şokoladla çay içir və yaxud da şirniyyat qəbul edir, bəs çay nə ilə içim və yaxud da görürsən ki, yeməklərini kərə yağında bişirir. Heç ağına gəlmir ki, o kərə yağı süddən hazırlanır. Yəni, ona görə biz ətraflı sorğu sual eləyib, ətraflı ananın yediklərini də araşdırmalıyıq və təbii bu da valideyni bir yerə qədər yorur. Ona görə bizə soruşurlar, bu nə vaxt keçəcək, bu problem nə vaxt aradan qalxacaq. Adətən, inək südü allergiyası olan uşaqlarda bir yaşına gəlib çatdıqda problem minimum 30-40% aradan qalxmış olur və bir yaşından sonra biz bu uşaqlarda balaca bir testlə yoxlamağa başlayırıq. Yəni, inək südünün özü deyil, turş məhsulunu az dozada uşağa verərək 3 gün onun təsirini yoxlamaqla baxırıq. Əgər bu uşaqda 1 yaşdan sonra bu əlamət keçibdirsə, qida rasionuna yavaş-yavaş daxil edə bilərik. Çünki bilirik ki, son protokollarda insan orqanizmasının, eyni zamanda uşaq orqanizmasının nəyə qarşı allergiyası varsa, onun rasionundan tamamən uzun müddət eliminasiyası çox da tövsiyə edilmir. Çünki bu antigenə fürsət tapdıqca orqanizm biraz alışdırmağa çalışdırılır. Yəni, o mənada tamamən uzun müddət rasiondan çıxarmamaq, ara-ara bir denəmələr etməkdə fayda var. Yəni, yoxlamaqda fayda var ki, bu uşağa reaksiya olur ya olmur. Amma 2-3 yaşından sonra 70% bu problem aradan qalxır. 4-5 yaşından sonra mən deyərdim ki, 80-90% qədər inək südü allergiyası problemi əgər valideyn gözləyirsə, qoruyursa bu uşağı bu yaşa qədər çox vaxtda aradan qalxmış olur. Ona görə, yəni burada yaş getdikcə həkimlə, düzgün müalicə ilə bərabər ananın da həkimin dedikləri yəni riayət etməsi yeri yerində aparılarsa,
tezliklə bu problemlər aradan azad ola bilərlər. Doktor, inək südü allergiyasında genetika önəmlidirmi? Yəni, genetikada allergiyan olması önəmlidirmi? Bəli, ümumiyyətlə, istənilən xəstəliklərdən genetik faktor, genetik kod və meyillilik çox əhəmiyyətli rol oynayır. Eyni zamanda inək südü allergiyasında da. Təbii, burada genetik faktor bir təsir edici faktor ola bilər. Burada digər yanaşı təsir göstərən faktorlar da vardır. Ona görə genetika çox önəmlidir. Biz istənilən həm bronxial asmanın, həm allergirinitin, həm qida allergiyalarının sorğu zamanı, əgər şübhələniriksə ki, bu uşaqda allergiya olma ehtimalı var, əsas kriterlərdən biri genetik faktordur. Ailədə, birinci dərəcəli yaxın üzvlərdə bronxial asma, allergirinit, atopik dermatit, ekzema kimi xəstəliklərdən əziyyət çəkən bir üzv varsa, həmin ailədə doğulan uşaqların bu xəstəlikdən əziyyət çəkmə riski də yüksək olur. Bu bir faktordur. Digər faktor hamiləlikdə ananın qidalanmasıdır. Əgər ana hamiləlikdə sağlam qidalanmırsa, zərərli qida vərdişləri varsa və əlbəttə ki, davamlı olaraq konservant içərikli, ciddi allergik qidalarla bu ana davamlı olaraq qidalanıbdırsa, bu anadan dünyaya gələcək körpənin allergik körpə olma ehtimalı da yüksək olur. Digər allergi xəstəliklərin yönündən isə ananın yaşadığı mühitin ortamı. Rütubətlilik ola bilir, aşırı isti ola bilir. Çünki aşırı istidə rütubətli ortamlarda və siqaret tüstüsü təmasında iri şəhərlərdə, ekoloji təmiz olmayan yerlərdə yaşayan anaların da körpələrinin allergi xəstə olma ehtimalı yüksəlir. Doktor, siz pediatr olaraq yəqin ki, bu problemlə tez-tez rastlaşırsınız. Amma mən belə deyək, eşitdiklərimə, praktik iş vaxtı, duyduqlarımıza əsasən xəstələrimizdən çox elədiyi səhvlərdən nədir? Sancı, köp, nəcisdə ishal olduqca başlayırlar süni qıdanın növlərini dəyişdirməyə. Yəqin ki, rastlaşırsınız siz də bununla. O da tərkibində inək südü zülalları olduğuna görə böyük ehtimalla dəyişdikcə şikayətlər biraz da artır. O fonu yəqin ki, klinikanı biraz da qarışdırırlar, eləmi? Bəli, bəli. Ümumiyyətlə, öz başına süni qıda dəyişmək, hər xırda səbəbdən, belə deyək, bəhanə ilə süni qıdanı dəyişmək, düzgün deyil. Bəzən bizə müraciət edirlər, misal üçün, uşaq görür ki, tamamən normal inkişaf eləyir. Ananın özünə belə bir ciddi narahatlığı da yoxdur. Amma nədənsə ana yemək dəyişmək haqqında düşünür. Mən çox istəyərdim bu haqqda məlumat verək. Çünki toplumumuzda ümumi sosial doğru bilinən yanlışlara toxunmaq çox önəmlidir. Düzdür. Çünki bu mifləri qırmaq lazımdır danışaraq. Həqiqətən də bu çox önəmli bir şeydir. Və bizə sual verirlər, hansı daha yaxşı qidanı verə bilərəm? Əlbəttə, daha yaxşı qida, ümumiyyətlə, yaxşı süni qida yoxdur. Bəli. Yaxşı qida ana südüdür. Əgər körpənizə yaxşılıq eləmək istəyirsinizsə, çalışın onu ana südü ilə qidalandırın. Az da olsa, hətta hamiləlikdən psixoloji olaraq özünüzü tam konsentrasiya edin ki, mən körpəmi ana südü ilə bəsləyəcəm. Bəli. İnanın ki, bu çox-çox önəmli rol oynayır. Hətta professional yardım belə, psixoloq dəstəyi belə ala bilərsiniz. Yəni, körpə doğulandan sonra onu süni qidaya keçməkdənsə elə əvvəldən psixoloji dəstək alıb özünüzü buna hazırlamaq çünki insanın şuuraltısı, düşüncəsi onun sağlamlığına birbaşa təsir göstərir. Siz əgər zehninizdə süd verməyə istəklisinizsə, sizdə süd hormonu artıq olacaq. İstəksizsinizsə, siz bütün fikrinizi süni qidaya yönləndirmişsinizsə, siz düşünmədikcə, orqanizm də o barədə düşünməyəcək və beləliklə də sizin şansınız daha da azalacaq. Bu baxımdan yaxşı olar ki, ümumiyyətlə, körpənizi ana südü ilə qidalandırarsınız. Əgər bu alınmırsa, süni qidaya keçmə məcburiyyətiniz varsa ki, bu çox az istisna hallarda əslində mümkün olur, amma çox təəssüf ki, indi bizdə analar artıq doğuma gedincə süni qidanı alıb evdə qoyub gedirlər. Bu çox acınacaqlı bir şeydir. Ən yaxşı süni qida yox, uşağa ən uyğun olan süni qida seçilməlidir. Ən uyğuna, yəni uşağa düşən qida. Bəli. İnanın ki, bəzən elə uşaq olur ki, çox ən bahalı süni qidanı valideyn alıb verib, uşaq çox narahat olub. Ən axırda yemək dəyişə-dəyişə-dəyişə-dəyişə gedib ən ucuz yeməyə çatıb və bu yeməkdə uşaq özünü çox yaxşı hiss edib. Ona görə bu fərdidir, individualdır. Hər uşağa düşən qida var, hər uşağa uyğun qida var. Ona görə əsassız yerə məcbur qalmadıqca çox vaxt baxırlar ki, uşağın nəcisi ay biraz yaşıldı, ay biraz köpü olur, ay azıcık qusur. Yəni bu səbəblərdən süni qida dəyişmək olmaz. Çünki bu sadaladığım əlamətlər ana südü yeyən uşaqlarda belə ola bilər. Yəni bunlar xəstəlik əlaməti deyil. Ona görə dəyişmə fikriniz varsa, mütləq bunu pediatrınıza danışın. Əgər biz həqiqətən görürüksə ki, bu uşaqda bu qidaya qarşı götürməməzlik var,
o halda dəyişirik. Məsəl üçün, inək süd allergiyasıdırsa, siz bir markanı o bir markaya dəyişsəniz, heç bir fayda sağlamayacaq. Evet. Bu, heç bir effekt verməyəcək. Bəzən inək süd allergiyası var deyirik, gedirlər keçi südü alır, verir. Keçi südündən əsaslı süni qida verirlər. Burada da hər ikisi heyvani süd, heyvani zülallar olduğuna görə çarpaz reaksiya dediyimiz reaksiya vasitəsilə inək südün olan allergiya keçi südü qarşılığına da ola bilər. Evet. Halbuki burada seçimimiz tam hidrolizə olunmuş, yəni uşağın orqanizmasının həmin süni qidanın tərkibində olan zülal molekulasına qarşı allergiyası varsa, həmin zülalın parçalanmış, hidrolizə olunmuş, hazır şəkildə, həzm olunmuş formada qarşığında olan süni qida seçim edirik. Ona görə belə bir yəni, şübhələri varsa ki, bu uşağa bu qida uyğun deyil, onu dəyişməzdən öncə mütləq pediatra danışsınlar. Doktor, uşaqlarda inək südündən danışdıq. Başqa hansı qidalara qarşı allergiya görülə bilər? İnək süd allergiyası bu siyahının ən üstündə olandır. İkinci siyahda daha çox yumurta allergiyası uşaqlarda gəlir. Yumurtanın da allergiya daha çox ağına qarşı olur. Ona görə biz yumurta allergiyası olan uşaqlara, ümumiyyətlə heç yumurta allergiyası olmayan belə uşaqlara bir yaşa qədər yumurtanın ağının uşaq rasionunda olmamasını tərəfdarıyıq. Çünki bu nəyə görə belədir? Bu, uşaq orqanizmasının bir yaşa qədər formalaşmayan immun sistemi həmin yumurta ağında olan zülal molekulasının bir antigen, allergen kimi qəbul etmə ehtimalı yüksək olduğuna görə bir yaşa qədər vermir. Və bir yaşdan sonra isə rasiona daxil etdikdən sonra uşaqda dəridə səpkilər, yumurta qəbulundan sonra qusmalar, əksinə qarında pozulmalar, qəbizlik və ya ishalın görülməsi, uşaqda aşırı narahatlıq, köp sancılarının əmələ gəlməsi və yaxud da yumurta qəbulundan sonra uşaqda burun tıxanma, burun tənəffüsün pozulması, dalbadal asqırma tutmaları, sinədə bir xışıltı, öskürək tutmalarının başlaması halları varsa, artıq valideyn burada düşünməlidir ki, burada uşağın yumurtaya qarşı allergiyası ola bilər. Evet. Burada da çox vaxt genetik faktor bizə kömək edir. Məsəl üçün, ailədə, məsəl üçün, ana deyir ki, bu uşağın atasından da yumurta düşmüş. Yumurta qəbulundan sonra reaksiya olur. Deməli, bu uşaqda yəni düşünür ki, bu yumurta allergiyası ola bilər və allergiya olan qidanı rasiondan tam eliminasiya etməyin tərəfdarıyıq. Yumurtadan sonra isə daha çox çərəzlər, fıstıq, ondan sonra sarı və rəngli sitrus meyvələri, bunlar da uşaqlarda, bəzi uşaqlarda allergiya vermə ehtimalına girən qidalardır və tərkibində qatqı maddələri olan qidalar, hansı ki bu qidalar uşaq ümumiyyətlə rasionda olmamalıdır. Bəzən olur ki, çox təəssüf ki, çox geniş, yaygın yayılmış bir haldır. Demək olar ki, uşaqların gündəlik qidalanmasına daxil olmuş, zərərli bir vərdişdir. Və bu cürə zərərli qida vərdişləri olan uşaqların da gələcəkdə, yəni bugün bu uşaq tutaq ki, çips yedi, kola yedi, uşağa heç nə olmadısa, bu demək deyil ki, o 3 yaşında, 5 yaşından sonra astma xəstəsi olmayacaq. Yəni bugün sizin verdiyiniz bu qidalar tədricən uşaq orqanizmasının immun sisteminin belə deyək də formalaşmasına mane olur, pozur, immun xəstəliyə gətirib çıxardır və uşaqda 5 yaşdan sonra astma birdən-birə başlayır. Sonra da valideyn gəlir ki, bu niyə belə oldu? Yəni bu niyə oldu deməməyimiz üçün vaxtında sağlam qidalanmaya və həkimin önərlərinə fikir vermək lazımdır. Və bir yaşa qədər uşaq qida rasionuna daxil edilməməsi lazım olan qidalar siyahısı var. Biz hər dəfəsində bunu israrla deyirik, yazırıq, paylaşırıq, amma görürük ki, təəssüflər olsun ki, təcrübədə görür ki, gəl, bir damcı verdim, bir az dadızdırdım. Hansı qidalardır, doktor? Təkrar onları vurğulayaq. Aha, onları mütləq sadalayacağım. Yəni, birinci növbədə onu deyim ki, bir damcı verməyinizin, azca dadızdırmağınızın belə, yəni allergenin dozası önəmli deyil. Bəli. Həmin qidaya qarşı uşaq orqanizmasına reaksiya varsa, sizin o verdiyiniz dadızdırıcı dozada belə uşaqda kəskin allergik reaksiya, hətta anafilaktik şok belə yarana bilər. Ona görə çox ehtiyatlı olmaq lazımdır. Bir yaşa qədər uşaq rasionunda olmaması gərəkən qidalar, heyvani südlər, bura aiddir inək südü, keçi südü, bəzən də keçi südü göy ana südünə yaxın, onu rasiona bir yaşa qədər daxil edə bilərik. Təbii ki, bu da yanlışdır. Bal, qətiyyən bir yaşa qədər uşaq qida rasionunda olmamalıdır. Yumurtanın ağı, konservləşdirilmiş qidalar, sitruslar, hətta son zamanlar bax şəkərin, duzun bir yaşa qədər uşaq rasionuna daxil edilməməsini tövsiyə edirik. Nəyə görə? Çünki şəkər, duz uşaqda mineral yoğunluğuna, damar, ürək-qan damar sistemi xəstəliklərinə, böyrəyin yükünün artmasına belə gətirib çıxara bilər ki, və həmçinin şəkərli qidaların bir yaşa qədər rasionunda olması uşaqda gələcəkdə diabet
diabet xəstəliyinə, allergiyaya, yəni bir sıra ürək-qan damar sistemi xəstəliklərinə belə gətirib çıxarda bilər. Ona görə bu qidalar bir yaşa qədər uşaq rasionunda olmamalıdır. Yeri gəldikcə, mən onu deyim ki, meyvə şirələrinin də son zamanlar Amerika Pediatriya Asosiasiyası tərəfindən, misal üçün, əvvəllər biz 6 ayından uşaq rasionuna meyvə şirələrini az-az dozada daxil edirdik. Amma son önərilərdə bir yaşdan tez uşaqlara meyvə şirələrinin verilməməsini, meyvələrin də öz mövsümündə verilməsini tövsiyə edirik. Yəni, yazın öz meyvəsi var, yayın öz meyvəsi var, yəni mövsümü olan meyvələrin verilməsində də israrla diqqət eləməlidirlər. Doktor, qida allergiyasının təyinində ən gözəl metod elə qidanı qəbul etdikdən sonra klinik şikayətlərin ortaya çıxmasıdır. Bəli. Amma praktikada gündəlik ən çox hansı testlərdən, hansı laborator instrumental müayinələrdən istifadə edirsiniz diaqnoz qoymaq üçün? Çox yaxşı sualdır. Çünki bəzən valideyn həm yetərli anamnez verə bilmir, bəzən də çox şübhəli biz qalırıq ki, burada hansı qidaya qarşı ola bilər. Çox vaxtı da bizə valideyn özü də istəkli olur ki, biz bəlli bir testi verək və aşkarlayaq ki, uşaqda nəyə qarşı allergiya var. Əlbəttə, birinci növbədə biz uşaq qida rasionuna əlavə qidaları daxil edilməsini 6 ayından tez tövsiyə etmirik. Çünki 6 ayından tez daxil olunan əlavə qidaların 6 aydan sonra daxil etdikdə, yəni tez daxil etdikdə bu qidaları reaksiya vermə riski daha yüksək artır, olur. Bəli. Amma 6 aydan sonra biz daxil etsəydik, bu qidalara qarşı allergi vermə ehtimalını düşürmüş olacaqdıq. Və 6 aydan etibarən də əlavə qidalara başlamanın bir qızıl qaydası var. Biz buna üçlər kuralı deyirik, üç gün kuralı deyirik. Yəni, daxil olan hər yeni qidanın təsirini 3 gün test etməklə, yoxlamaqla biz qida rasionuna daxil edirik. Əgər biz bir neçə qidaya eyni vaxtda başlasaq və uşaqda allergik reaksiya əmələ gəlsə, biz artıq burada şübhəli qalacaq ki, hansı uşaqda bəli, hansı qidaya qarşı reaksiya olub. Ona görə də tək-tək daxil etdikdə, hər yeni qida daxil olduqdan sonra 3 gün ərzində uşaqda dəridə səpkilər, ağız ətrafında səpkilər, göz ətrafında bir qızarmalar, dalbadal asqırmalar, burnunda qaşınmalar, uşaq başlayır sürəkli burnunu sürtür və yaxud da qusmaların artdığını görərsə valideyn, uşaqda bir bayra getmədə problem yaşanarsa, qanlı ishal və ya qəbizlik olarsa, bir sinədə xışıltı, bəli, xışıltı, dodaqda şişmə, göz qapaqlarında şişmə kimi reaksiyalar olarsa, deməli, bu qida uşağa düşmədi. Bəli. Bu, ən yaxşı bir testdir, yəni yoxlama testidir. Bundan başqa eliminasiya testi var. Yəni, şübhələniriksə ki, uşağın, məsələn, bala qarşı allergiyası var, balı uşaq qida rasionundan tamamilə eliminasiya edirik, yoxlayırıq. Bir həftə 10 gün sonra bəlirtilərin, əlamətlərin get-gedə itdiyini, geriyə sorulduğunu, çəkildiyini gördükdə artıq bu bizə bir diaqnoz qoydurur ki, burada reaksiya bala qarşıydı. Bundan başqa bəzi laborator analizlər var ki, bu laborator analizlər vasitəsilə spesifik olmayan ümumi immunoglobulin yenin və yaxud da qanda bəzi qidalara qarşı spesifik immunoglobulin yeni yoxlanması ilə bu qidalara qarşı bəlli bir allergik qidalara qarşı reaksiya olub-olmadığını yoxlaya bilərik. Bir də qida yükləmə testi var. Bəli. Yəni, təbii ki, qida yükləmə testi ilə uşağın allergiyasının olduğunu ehtimal etdiyimiz qidanın rasiona yüksək dozada daxil edilib reaksiyasının izlənməsinə baxılır. Təbii ki, bu mütləq xəstəxana şəraitində və həkim nəzarətində olmalıdır. Əgər uşağın, çünki bu qidaya qarşı ciddi allergik reaksiyası varsa, bu qidaya biz yükləmə test ediriksə, anafilaksik şok vermə ehtimalı ola bilər ki, fəsadları ola bilər ki, bu həkim tərəfindən izlənməli və dəqiq diaqnoz qoyulmalıdır ki, yəni burada bu qidaya qarşı allergiya ola bilər. Doktor, uşaqlarda dəri testi və yaxud da ki, qanından spesifik immunoglobulin yerini təyin edir. Çünki bu da biraz mübahisəli mövzudur. Çünki bəli, bütün valideynlər hansı soruşur, nə dərəcədə həssasdır, yaşı azdır, hansı yaşdan olunmalıdır, bu haqda fikrinizi alaq. Qan vasitəsi ilə hansı qidaya qarşı uşağın allergiyası olub-olmadığını yoxlamaq üçün test var. Yalnız biz həmişə bu testə göndərməzdən öncə valideynə mütləq xəbərdarlıq eləyirik ki, bu test nisbidir. Bəli. Və
uşağın allergiyasının olduğu qidaya qarşı da burada cavab normal gələ bilər. Yəni, bu bizi çaşdırmamalıdır. Yəni, qanla verilən spesifik immunoglobulin Y testinin cavablarının normal olması valideyni də, həkimi də arxayın salmamalıdır. Çünki bəzən əllərində tam negativ, bəs axı, heç bir şey çıxmadı. Necə olur ki, qida allergiyası? Çünki qida allergiyasına diaqnozu üzrəştirəm bir puzzle kimi. Həm klinik şikayətləri, həm anamnestik məlumatlar, həm instrumental laborator müayinələrinin nəticələri, həm genetikanı araşdıraraq, yəni tam detal Sadəcə bir testlə və yaxud da sadəcə bir obyektiv müayinə ilə bu diaqnozu qoymaq mümkün deyil. Hələ də ən çox gördüyümüz yanlışlardan biri immunoglobulin Y-nin müayinəsidir. Yəni, mütləqdirmi total immunoglobulin Y müsbət çıxsın, yuxarı çıxsın, normativdən yuxarı olsun? Təbii ki, müsbət deyil. İsrarla ciddi allergiya şübhəmiz olan və ya allergiya alamətləri olan uşaqda total immunoglobulin Y tam normal gələ bilər. Bu, sadəcə bizə kömək edicidir, yol və istiqamət göstəricidir. Yəni, qida allergiya testində və ya tənəffüs panelində uşağın allergiya çıxmamağı bu problemi tam inkar etmir. Amma bu testdə bizim heç ağlımıza gəlməyən bir qidaya qarşı yüksək reaksiya görülə bilər ki, bu bizə bir kömək edici ola bilər. Məsəl üçün, mənim bir dənə xəstəm olmuşdu, bu uşaqda çox israrlı, ciddi qida allergiyası problemi var idi. Biz bu uşağın qida rasyonunu, belə desək, dırnaq arasından desək, tamamən təmizləmişdik. Yəni, allergiya vermə ehtimalı olan qidaları bu uşağın rasyonundan tam çıxartmışdıq. Eliminasiya etmişdik, amma uşaqda şikayətlər və simptomlar geriləmirdi. Və biz bu testi vermək qərarına gəldik. Bu testi verdikdən sonra bu uşağın yaşıl almaya qarşı çox yüksək həssaslığı olduğu cavabı gəldi. Evet. Və biz adətən qırmızı, sarı meyvələr rasyondan çıxardırıq. Misal üçün, allergiyası olan uşağın rasyonuna meyvələr tamamən çıxartmaq, allergiya vermə ehtimalı az olan qidaları heç olmasa saxlayırıq ki, uşağın bəlli bir vitamin ehtiyaclarını ödəmiş, qarşılamış olaq. Misal üçün, yaşıl alma ağlımıza çox az ən sonda gələ bilərdi ki, uşağın bu qidaya qarşı yüksək allergiyası var. Və bu bizim üçün çox kömək edici oldu və biz uşağın rasyonundan sarı yaşıl almalar, ümumiyyətlə almanı tam eliminasiya etdikdən sonra uşaq tamamilə bu şikayətlər uşaqda gerilədi. Yəni, bu cürə bizə yol göstərici, istiqamət verici ola bilər, amma 100% xəstəliyi bizə inkar etdirməz. O baxımdan bu testlər nisbidir, amma lazımlıdır. Balıq ətinə qarşı allergiya, doktor, uşaqlardan nə qədər? Bəli, dəniz məhsulları, balıq əti, ümumiyyətlə allergiya vermə ehtimalı yüksək qidalar siyasındadır. Ona görə biz normal körpənin, heç bir allergiyası olmayan belə körpənin qida rasyonuna balıq ətinin 8 ayından erkən başlanmamasını tövsiyə edirik. 8 ayından sonra da əgər uşaqda, yerində deyirəm, hər hansı bir qidanı yeni rasyona daxil ediriksə, bu qida ilə bərabər ilk 3 gün ərzində ikinci yeni heç bir şey olmamalıdır. Ona görə də bu qidanın təsirini biz izləyə biləcəyik. Amma bəzən belə bir şey də olur. Birinci 3 gündə reaksiya olmur, get-gedə bu uşaqda sanki bu dozanı qəbul elədikcə yavaş-yavaş rəng tipli sensibilizasiya, həssaslaşma prosesi gedir, sonradan reaksiya verə bilir. Yəni, bu ehtimal da var, lakin ən sıx reaksiyalar birinci 3 sutkada olduğuna görə 3 gün kuralı mütləq qorunmalıdır. Və dəniz məhsullarına qarşı allergiyası olan insanlar təbii ki, bu məhsulları bəlli bir yaşa qədər, ki bu adətən birinci 3 yaş əhatə edir, bu yaşa qədər bu qidaların rasyona daxil edilməməsini tövsiyə edirik. Yalnız balıqla ala biləcəyimiz faydalı elementləri digər qidalarla kompensasiya etməliyik. Misal üçün, örnək verəcəm, balıqdan aldığımız omega 3 insan orqanizması üçün çox faydalı bir qida elementidir. Bunu biz, məsələn, uşağa qoz verməklə, çərəzini, qozunu sıyığına qatmaqla, bu şəkildə balıqdan ala biləcək omega 3-ü tamamilə qarşılamış oluruq. Yeri gəlmişkən, çərəzlər də həmçinin allergiya vermə ehtimalı yüksək olan qidalar siyasında olduğuna görə, uşaqlara 1 yaşa qədər çərəzləri çox-çox ehtiyatla, hətta 5 yaşa qədər isə çərəzləri diri halda verməməyi tövsiyə edirik. Bu, həm onlarda həmin qidalara qarşı aspirasiya riski ola bilər deyə, həm də allergi vermə ehtimalı olar deyə yaxından izlənərək və tam üydülmüş formada mən yaxşı olar həmişə deyirəm ki, yeməyinə qatın və yaxud da çərəzləri üydün, doşaba qatın verin. Yəni, üydülmüş şəkildə tək və ya diri şəkildə tək 5 yaşa qədər çox ehtiyatla uşaqlara bu qidalar verilməlidir. Belə çıxıq, qida allergiyalarının müalicəsində ən önəmli mərhələ həmin qidanı rasyondan çıxartmaqdır. Bəli, eliminasiya etmək. Eyni vaxtda da həmin qidanın daxil olduğu digər qidalara da diqqətli olmaq lazımdır. Mən praktikada belə bir xəstəm olmuşdu. Balıq ətinə qarşı allergiyası var idi uşağın.
4 yaşı var idi. Hər dəfə yedikdən sonra ayın göydü, mortikar səpkilər. Evdə anası balığı qızardı, sonra həmin o balığı qızartdığı yağda kartof qızartmışdı. Və o kartofu yerkən təkrardan an göödem, dodaq şişkinliyi, göz şişkinliyi, bədəndə ortikar səpkilər bu kimi şikayətləri yaranmışdı. Yəni, nəinki o qida, o qidanın olduğu hətta qabda, ona toxunan bir qida da belə zülalları daşıyaraq allergik reaksiyalara səbəb olmuş ola bilər. Tamam, doğru. Başqa hansı qidalara, doktor? Yəni, uşaqlarda ən çox görülən allergik qidalar haqqında? Bala qarşı biz az öncə dedik. Çünki bal da özü yüksək allergik qidalar siyasındadır. Ona görə bir yaşa qədər uşaq qida rasiyona balı daxil etmirik. Və bu balı bir yaşdan sonra da daxil etdikdə, təbii ki, yenə də uşağın bu qidaya qarşı reaksiyasına fikir verməliyik. Çünki ola bilər ki, bir yaşdan sonra belə hətta ilk dəfə biz uşaq qida rasiyona bal daxil ediriksə, bu qidaya qarşı uşaqda səhv tənəffüs sistem problemləri, boğulma hətta ola bilər. Ona görə çox ehtiyatlı və diqqətli olunmalıdır. Bundan başqa mövsümü olmayan qidalar. Məsələn, qışda durub uşağa, misal üçün, yayda bitən və ya qarpız bəzən görürsən ki, marketlərdə, indiki şəraitdə qışda mövsümü olmayan hər cürə meyvəni tapmaq olur. Ona görə mövsümü olmayan hər bir qidaya qarşı hər bir qida potensial allergik qidadır. Yəni, hər bir meyvəni körpəyə mütləq öz mövsümündə vermək lazımdır. Mövsümü olmayan qidaların uşaqlara verilməsi onlarda həm allergiya riskini, həm mədə bağırsaq sistem problemləri ehtimalını artırır. Ona görə bu qidalarla çox ehtiyatlı olunmalıdır. Bir də konservantlı qidalar. Yəni, marketlərdə satılan, qablaşdırılan, konserve edilmiş paketli qidalar uşaq qidası üçün, ümumiyyətlə, uşaq orqanizması üçün çox yüksək allergik risk daşıyan qidalardır. Ona görə bu tipli paketli qidalar tərkibində qatqı maddələri, konservantlar, aromatizatorlar, neyromediatorlar içərdiyinə görə bu qidalar uşaqda həm yüksək allergiya riski daşıyır, həm də uşaqda yanaşı olaraq digər orqan və sistemlər tərəfindən də ciddi narahatlıq və pozunluqlara gətirib çıxarda bilir. Bu səbəbdən valideynlər çox ehtiyatlı və diqqətli olmalıdır. Doktor, qida allergiyası olan uşaqlar dedi ki, müəyyən yaş qrupundan sonra tolerans yaranır və qida allergiyası aradan qalxır. Bəs bu qrup uşaqlar digər allergik xəstəliklər üçün risk qrupudur mu? Məsəl üçün, asma üçün, övrə üçün, atopik dermatit üçün? Bəli. Orqanizmdə ümumiyyətlə bir allergiya problemi varsa, anormal bir immun reaksiya olubsa bu uşaq orqanizmasında, bəzən biz buna allergik marş deyirik. Atopik marş, allergik marş. Misal üçün, uşaqda bugün sadəcə dəri də qida allergiyasıdır. Bəzən valideynlər buna dırnaq arası yanaşır. Səpir uşaq gedirlər, krem istifadə edirlər, malalayırlar problemi. Yəni, kremlə səpki gedir, müəyyən dönəmdən sonra bir də istifadə edirlər, səpki gedir. Amma bir də uşaq gəlir, uşaqda astma xəstəliyidir. Yəni, ona görə atopik marşla bu xəstəliklərin bir-birinə keçməsi, get-gedə ağırlaşması ehtimalı çox yüksəkdir. Amma əksini düşünək. Misal üçün, qida allergiyası olan uşaqdır, vaxtında həkimə müraciət edibdir. Qida allergiyası, allergi olduğu qidalar rasiyondan tam eliminasiya edilibdir. Uşağın yaş getdikcə bu problemdən tamamilə get-gedə azad olunubdur. Heç bir problem yoxdur. Təbii ki, bu uşaqlar riski aşağıdır. Amma bəlli bir yaşda belə bu uşaq orqanizması hər zaman potensial allergi xəstəliklər riski daşıya bilir. Yəni, bu uşaqda 30-35 yaşından sonra belə bir bronkial asma və yaxud da hər hansı bir allergi rinit problemi başlaya bilər. Yəni, az da olsa, yenə də bu xəstələr tam qorunsa belə, düşük də olsa xəstəlik riskini yəni özündə biriktirir. Doktor, bir də qida allergiyası olmadan, qida allergiyasının simptomları olan durumlar var. Məsəl üçün, uşaqlarda yəqin ki, siz bu mövzuda daha məlumatlı, çünki pediatrsınız. Məsəl üçün, dərman fonda yaranan övrələr olsun və yaxud böcək sancmaları olsun. İndi valideynlərimiz çox yayğın şəkildə istifadə edirlər. Polivitaminlər, balıq yağları, immuniteti gücləndirmək üçün müxtəlif dərmanlar hansı ki dəri dövrəyə səbəb olur və yanlış olaraq bunu qidaya bağlayırlar. Və gəlir uşaq bütün dietada, doktor, bütün bu qidaları rasiyondan çıxartmış amma uşaq yenə səpir. Çünki dərmanı davamlı verir. Bəli. Bu kimi halları yəqin ki, görürsünüz. Əlbəttə, ümumiyyətlə, biz uşaq allergi problemi ilə bizə başvuranda
anamnezdə birinci hər hansı bir dərmanı qəbul edib etməməyini sorğuluyuruq. Çünki qida burada ən axırda gələ bilir. Ən birinci siyahıda qəbul olunan dərman preparatları gəlir. Bəzən valideyn bizə deyir ki, misal üçün uşağa filan dərman hər hansı bir təyinat verilsə, allergi ola bilərmi? Bu uşaq misal üçün allergikdir. Hər bir dərmana qarşı, ümumiyyətlə dərmanlar hər zaman allergi vermə ehtimalı çox yüksək olan kimyə birləşmələrdir. Və hətta biz belə yəni onu qeyd edirik ki, allergi əleyhinə olan dərmanlara da uşaq allergi verə bilər. Diqqət eləsəz, allergi dərmanının instruksiyasında yazır ki, yan təsir allergik reaksiya ola bilər. Ona görə heç bir dərmanın uşaqda allergi vermə riskindən heç kəs sığortalanmayıb da. Və birinci növbədə allergi şikayətləri gələn uşaqda biz bunu sorğuluruq. Hər hansı bir dərman qəbul edirmi? Tutaq ki, qəbul eləmirsə, axırda qidaları araşdırmağa başlayırıq. Yəni, uşaq dərman qəbul eləyə-eləyə bizim qidanı günahlandırmağımız, biraz da ön yargılı davranmağımız kimi ola bilər. Yəni, qəbul olunan istənilən dərman preparatı uşaqda allergi verə bilər. Bu baxımdan, bu siyahıya daxil olan vitaminlər, immunitet artıran dərmanlar, bioloji qida əlavələri ki, bəzən valideynlər buna çox dırnaq arası baxır. Amma hətta bu dərman preparatlarının qəbulundan qaraciyyər çatmamazlığı belə görülən uşaqlar olub. Ona görə biz həmişə deyirik ki, əsassız yerə uşağa vitamin, əsassız yerə qida əlavəsi verməyə gərək yoxdur. Mən həmişə onu deyirəm, mən məsəl üçün qızım 8 yaşındadır, Allah hamının balasını saxlasın, mən hələ onu o bu yaşına qədər uşağa vitamin verməmişəm. Yəni, sağlam uşağın, sağlam qidalandırılan, normal böyüyən, inkişaf edən uşağın qida əlavəsinə və yaxud da vitaminə ehtiyacı olmaz. Hətta biz, məsəl üçün, bu son yaşadığımız epidemiya, pandemiya dövründə bizə çox olunur müraciətlər ki, uşağa C vitamini verək. Sintetik alınan C vitamini təbii şəkildə qidalardan alınan C vitaminini heç bir şəkildə əvəz etməz. Ona görə C vitamini içərikli o qədər çox qida siyahısı var ki, yəni bu qidaları normal porsiyada, az porsiyada belə uşağa versək, o günlük C vitamini ehtiyacını ödəmiş olacaqdır. Ona görə dərman formasında deyil də, təbii formada qəbul çox önəmlidir. Eyni zamanda balıq yağı preparatları. Biz həmişə deyirik, misal üçün, valideynə il boyu uşağa balıq vermir. Bəli. Gedirlər, ildə bir dəfə balıq yağı siropu verirlər. Yəni, mən bunu nəyə bənzəyim? Deyirəm, təsəvvür edin ki, ildə bir dəfə ət yiyirsiniz. Yəni, onun nə fərqi var? Yəni, yenə də təbii formada balıqdan alınan omega-3-dür, digər yağda həll olunan vitaminlərdir. Bunu siz təbii formada alsanız, bu orqanizm üçün daha asan mənimsəniləcək, daha yaxşı mənimsəniləcək və uşağı da daha yaxşı qoruyacaq xəstəliklərdən. Çox sağ olun, doktor. Biz ayrılan zamanın sonuna gəldik. Gəldiyinizə görə oldu. Təşəkkür edirik. Bax, necə keçdi, bilmədik. Çox sağ olun. Qida allergiyası diaqnozu yalnız həkim tərəfindən, yəni həm anamnestik məlumatlara əsasən, xəstənin izlənməsi ilə və müəyyən dediyimiz kimi, doktorumuzun qeyd etdiyi kimi, laborator instrumental müayinələrin nəticəsinə əsasən qoyulmuş bir diaqnozdur. Ona görə də əgər uşağınızda hər hansı bir şikayət varsa, bunu özünüz, öz yanınızdan, yəni qida allergiyasına bağlayaraq, qidadan müəyyən, qida rasionundan müəyyən qidaların çıxarılması uşağa nəinki fayda verir, əslində ziyan verər. Yəqin ki, təsdiqləyərsiniz, doktor. Verilişimizin sonuna gəldik. Növbəti görüşlərə kimi hələlik. Sağ olun. Min nəfərə bir dərd olsa hökmən gəlib tapar məni hayır üzündə ağrım olsa Mən özümü çox pis hiss edirəm. Ağrılarım var. Bir gün səhnəyə çıxa bilməyəcəm. Flora xanım, bəlkə bunlar sizə kömək edər. Yox, qızım, heç nə içməyəcəm. Daha heç nə mənə kömək eləmir. Konsert təxirə salınır. Flora xanım, məncə qərar verməyə tələsməyin. Sizi narahat edən, baş, sinir, diş, bir sözlə, bütün bədən ağrılarına Efridolla son qoya bilərsiniz. İnanmırsa yoxlayın. Anal infeksiyalar dedikdə biz anal nahiyənin zöhrəvi xəstəliklərini xüsusi araşdırmalıyıq. Anal nahiyənin zöhrəvi xəstəlikləri dedikdə biz siflis, spid, kandilomalar və s. nəzərdə tuta bilərik.
Bu anal nahiyyənin zöhrəvi xəstəlikləri xüsusən anal cinsi əlaqə zamanı keçirlər. Normal insanlara anal cinsi əlaqədən qaçınmağı məsləhət edirik ki, məsələn, spit xəstəliyi günümüzün, dövrümüzün yayılmış ən pis xəstəliyi, müalicəsi olmayan, xəstələri narahat edən, ailələrin dağılmasına səbəb olan bir xəstəlikdir ki, demək olar ki, keçmə yolu anal cinsi əlaqə zamanıdır. Buna görə də anal cinsi əlaqədən qaçınmağı məsləhət görürük. Bundan əlavə siflis xəstəliyi, kandilomalar, xəstələr o qədər bizim yanımıza müraciət edilən xəstələr var ki, anal kandilomlar. Düzdür, anal kandilomlar anal cinsi əlaqədən olmayaraq da yalana bilirlər. Çünki anal kandilomlar papiloma virusu qanda olur, düzdür, cinsi yolla bir keçən xəstəlikdir. Qanda olub hansısa bir nahiyyədə keçə bilər. Amma yenə də bunun genəlliklə yaranma səbəbi anal cinsi əlaqədir. Biz ümumiyyətlə gənc ailələrimizə, gənclərimizə müraciət edirəm. Bir həkim olaraq anal cinsi əlaqədən qaçınan, bunun fəsadlarını düşünün. Spit xəstəliyi heç bir müalicəsi olmayan bir xəstəlikdir. Ona görə də siz özünüzü qoruyun, normal düşünün, ətrafınızdan da özünüzü qorumağa çalışın. Genital zonada yaranmış xəstəlikləri görəndə ilk növbədə bu herpes xəstəliyidir. Cinsi orqanlarda suluqların yaranmasıdır. Gördükdə qorxmaq lazımdır. İlk simptomlar olduqda mütləq həkimə, həkim dermatoloqa müraciət edilməlidir. Həmçinin cinsi zonada yaranmış ziyillər, yəni el arasında ət xallar dedikdə, o insan papiloma virusu xəstəliyidir. Onları gördükdə apteka yox, həkimə müraciət olunmalıdır və vaxtında müalicəsi apardıqda heç bir problem yaranmamalıdır. Əks tədbirdə bu xəstəlik deməli yayılır və pasiyent diskomfort hiss edir və heç bir müalicə etdirmədikdə böyük problemlərə səbəb ola bilir. Və gizlətmək lazımdır. Əgər sizdə bu problem varsa, mütləq həkimə müraciət edin. Yəni, apteka, qonşuya müraciət etmək lazım deyil. İlk göstərilmiş tibbi kömək bu prosesin tamamilə sağalmasına gətirib çıxarda bilər sizə. Qorxmaq lazım deyil. Həkim sizin dostluğunuzdur. Son zamanlar xanımlar arasında gözəllik naminə aparılan kirpik və qaş proseduralarıdır. Burada süni kirpiklərin istifadə edilməsinin gözə təsir haqqında danışmaq istəyirəm. Anatomik olaraq kirpik quruluşu normada gözün ölçüsünün 1/3 hissəsi olmalıdır. Bu da öz növbəsində gözün qoruyucu faktorlarından biridir. Xanımların sifarişi ilə bu kirpikləri normadan qat-qat uzun edərək bu bir yelpənək effekti verir. Hər göz qırpmasında yelpənək effekti verərək gözün sürətli hava ilə mühitini artıraraq gözün qurumağına səbəb olur və bu da öz növbəsində quru göz sindromu yarada bilər. Qırmızı göz sindromu, quru göz sindromu bu hamısı bu prosedurun əks təsiridir. Kirpiklərin sifariş edən xanımlar kirpiklərim daha sıx olsun deyirlər. Kirpiklərin sıx olmamağı da anatomikdir. Bunun bu quruluşu məhz onun funksiyasını düz yerinə yetirmək üçün yaradılıb. Amma onlar daha sıx olaraq bir anaerob və saç, kirpik, qaş tüklərinə xas olan demodekos gənəsinə bir mühit yaradırlar. Bu gənələr yalnız kirpik və qaşda olurlar və uzun müddət bu gənələrdən müalicə olunmaq olmur. Bunlardan xilas olmaq çox çətindir və bunlar uzun müddət iltihabi proses yaradırlar kirpik və qaş nahiyəsində. Kirpik qaynaqlarında xüsusi lentlər və xüsusi maddələrdən istifadə olunur, yapışqan maddələrdən istifadə olunur. Yapışqanların tərkibində çox zaman formaldehid tərkibi olur. Formaldehid çox toksik bir maddədir. O öz növbəsində elə kirpiklərin tökülməsinin səbəbi maddənin içində formaldehidin olmasıdır. Ona görə mənim də tövsiyəm bu prosesi həyata keçirən həkimlər və pasiyentlərə tövsiyəm odur ki, istifadə elədiyiniz yapışqan maddənin tərkibini oxuyarkən orada formaldehidin olub-olmadığını dəqiq biləsiniz və hər zaman sizə bu proseduru edən həkimdən öncədən bütün bu prosedurun müsbət tərəflərini siz bilirsiniz, gözəlləşmədir,
və əks tərəflərində öncədən vurğulasın həkim. Çünki sabah lazım olmayan fəsadlarla nə həkimlər, nə pasientlər qarşılaşmasın. Eyni zamanda bura hətta qaş əkilməsi, mikroblading, laminasiyalar, bu prosedur hamısı gözəllik verməyə baxmayaraq böyük bir patologiya yaradırlar. Ən böyük patologiyalar burada kontakt dermatitlərdir. Heç bir həkim, hətta pasient özü bilə bilməz ki, hansı prosedur bunda hansı allergik reaksiya verər və allergik reaksiyanın hansı dərəcəsinə qədər çıxarda bilər. Çünki altda yatan xəstəlik haqqında pasient bilməyə bilər, uzun müddət adi istifadə edən preparatların necə əks təsir ola bilər bu prosedur. Yəni, bunlar birləşərək bu prosedur hansı təkan verə bilər və hansı xəstəliyin daha aktiv olmağını nə pasient, nə həkim bilə bilməz. Ona görə burada öncədən bu prosedurları sırf həkim tərəfinə aparılmağını məsləhət görərdik və hər zaman hansısa bir prosedur toxumanın bütövlüyünü pozursa, burada həkim məsləhəti vacibdir. Süni yaranan sıx kirpiklər The Modox qənəsi üçün çox gözəl bir mühitdir. Öz növbəsində The Modox qənəsi orada uzun müddət yaxşı şəraitdə qalaraq xəstəni blefarokonyuktivit, blefarit və sağalmayan göz patologiyalarına gətirib çıxarda bilir. Süni yaradılmış sıxlıq kirpiklər arasında incəlmiş, zəifləmiş anatomik öz kirpiklərini süni kirpiklərin ağırlığı altında bu kirpiklər tökülürlər və bunların follikul kökçükləri zədələnərək burada madaroz baş verir. Madaroz nədir? Madaroz alopetsiyanın bir formasıdır. Harda ki, ya tam kirpiklərin tökülməsi, ya kirpiklərin hissəvi tökülməsini biz izləyirik. Bəzi xanımlarımız hamiləlik testim pozitivdir. Yəni, istənilməyən bir hamiləlikdir deyə həmən yaxınlarımın, rəfiqələrimin dediyi müəyyən dərmanlar var. O dərmanları içəcəm, hamiləliyi sonlandıracam deyə düşüncələr olmasın. Bunu nəyə görə deyirik? Çünki bununla çox tez-tez rastlaşırıq və ardından bu dərmanların qəbulu qlobal problemlər yarada bilir. Yəni, onu bilmənizi istərdik ki, uşaqlıq daxilində hamiləlik görülmədən nəsə bir müdaxilə edilməsi düzgün deyildir. Yəni, uşaqlıq daxilində hamiləliklərdən başqa, uşaqlıqdan kənar hamiləliklər də ola bilir. Yəni, siz bir gün, iki gün gecikməklə sadəcə testim pozitivdir, dərman içəcəm, hamiləlik sonlanacaq deyə yəni, düşüncəniz tam yanlışdır. Ona görə də ilk öncə doktorunuza müraciət etmək, qanda hamiləlik testi təyin edildi və yaxud da uşaqlıq daxilində hamiləlik görüldükdən sonra əgər istənilməyən bir hamiləlikdirsə, o zaman sonlandırılma haqqında düşüncələriniz ola bilər. Yoxsa belə xəstələrin əksəriyyətində ciddi problemlər yaşayır, hətta uşaqlıqdan kənar hamiləlik olan xəstələrdə ciddi həm qarın daxili qanamalar ola bilir, həm ciddi cinsiyyət yolu qanamaları ola bilir və hətta bəzi xanımlar bu etdikləri səhvlərə görə həyatlarını itirə bilirlər. Ona görə də əgər hamiləlik varsa və düşünürsünüz ki, gecikməniz var, sidik testiniz pozitivdir, hökmən doktorunuza müraciət edin və ondan nə etmək haqqında tövsiyələrinizi almağa çalışın. Öz başına heç bir dərman qəbul etməyin. Uşaqlarda belə deyək, yuxu pozğunluğu nədən olur və ümumiyyətlə sağlıqlı yuxu alışqanlıqlarını necə qazandıraq? Ən çox da anaları körpələr yeni doğulma dövründə narahat edən yuxusuzluq probleminə ilk öncə toxunmaq istəyirəm. Əziz analar, hər zaman deyirəm, ilk 3 ay müddətində körpənizə yuxu ilə bağlı sizi narahat etməsin, yəni olan dəyişikliklər. Sizin ilk 3-4 ay müddətində körpənizə bol-bol sarılıb, bol-bol qidalandırma devrinizdir, bəsləmə devrinizdir. Yəni, körpənin gecə yatmaması, gündüz az yatması, çox ağlaması, təbii
Təbii ki, bir həkim kontrolundan sonra həkim əgər sizə deyibsə ki, körpədə heç bir sağlıq problemi yoxdur, təlaşa düşmənizə gərək yoxdur və sizin işiniz sadəcə olaraq körpəyə doğru qulluq, doğru sevgi vermək, bəsləməkdən ibarətdir. Çünki soruşa bilərsiniz ki, nədən məhz ilk 3 ay, hər zaman deyirəm, ilk 3 ay körpənin həyata adaptasiya deviri və ümumiyyətlə dünyaya göz açdığı yeni bir keçid dönəmidir ki, və bunu da ilk öncə ona sağlayan məhz onun anasıdır. Və ilk 3 aydan sonra isə melatonin hormonunun işə keçməsi ilə, yəni yuxu hormonunun artıq formalaşması və ilə biz artıq hər hansı bir yuxu haqqında məsləhətlərimizi təbii ki analara yönləndirə bilərik. Və soruşsanız ki, bəs sağlıqlı yuxu alışqanlıqlarını qazandırmaq üçün nə etməliyik? Sağlıqlı yuxu alışqanlıqları qazandırmaq üçün ilk növbədə təbii ki bir çox faktorlar ələ alınmalıdır. İlk öncə uşaqların oyaq olduğu zamanlarda onlarla keyfiyyətli zaman keçirtmək, onlara vərdiş etmiş olduqları zərərli vərdişlərdən uzaq tutmaq, limitlər qoymaq, məsələn, uzun-uzun planşetlərlə, telefonlarla oynayan uşaqlara nəzarət edib, oynadıqları, baxdıqları hər bir şeyə diqqət etmək yəni burada çox önəmlidir. Yəni, oyaq qaldıqlı müddətin keyfiyyəti sırf onların keyfiyyətli yuxularından xəbər verir. Bundan sonra uşaqların ayına uyğun olaraq doğru düzgün yuxu saatları çox vacibdir. Yəni, ayaqda qalma saatı. Bəzən valideynlər yəni aşırı olaraq yuxu saatları verirlər uşaqlara və yaxud da ki, əksinə normada yatmalı olduğu saatı uşağa yatırmırlar və bu da problemlərə gətirib çıxardır. İlk öncə körpənizin ayına uyğun olaraq nə qədər ayaqda qalma saatı və gündüz və gecə yuxuya olan tələbat saatını doğru ayarlamanız şərtdir. Vurğuladıq oyanıqlıq müddətdə keyfiyyətli zaman keçirtmək. Daha sonra isə təbii ki, yuxu öncəsi rutin dediyimiz yuxu öncəsi hazırlıq planı. Yuxu öncəsi hazırlıq planı soruşarsınız nədir? Yuxu öncəsi hazırlıq planı uşağa xəbərdarlıq və yuxuya hazırlıq keçid vəziyyətidir. Bu zaman nə etmək lazımdır? Bəzi uşaqları təbii ki, belə deyək, hamam su rahatladır. Hər gün bir duş aldırmaq, daha sonra yuxudan öncə bir nağıl söyləmək, yuxudan öncə rahatlatıcı bir söhbət etmək və eyni zamanda onu da vurğulamaq istəyirəm ki, ailədə uşaq yuxuya getməzdən əvvəl, xüsusilə gecə yuxusuna, ailədə yaşayan bütün fərdləri görmüş şəkildə olmalıdır. Və bir də eyni zamanda yuxunun ortamı, yəni yuxu yatdığımız otağın o sərinliyi, temperaturu, geyimi, bunlar hamısı bütün cür şəkildə yəni ələ alınmalıdır.